Selam dostlar, bugünler sizinle tatlıca bir videoyla karşınızdayım. Dostlar, videomuzun adı Zəfər günü videosudur. Bayağı afişan patlattılar azdana. Gözləyirəm biraz daha patlatsınlar. Patladan da isə göstereceğim dostlar. Dostlar, sizin Zəfər günümüzü təbrik edirəm. Gözəl günlər arzulayıram. Geçek. İnşallah Qarabağa gedərik. Qarabağda da sizin için videolar çəkərəm. Maşınlar burada signal verir. Baxın. Alqış. Yanımda da anam var. Buradaki kameraman da mənəm. Birazdan yeni fişan partladırlar inşallah. Burada da belə bir bayraq astıq. Geçik olsun deyə. Baxın dostlar, şey demişdim ha. Bax bu bayraqdan. Qurban bayrama. Partladılar. Biraz uzun edeyim. Alqış. Ha dostlar. Oradakiler de qutardı. Çox bir də fişan qalsaydı partladardıq. Cadı satırlar yəqin ki şey. Qışda yeni ildə patlatmışıq. Dostlar, bizim balkondan da elə qışı görmək hər yer. Əla. Birazdan yeni partladana video davamını çəkəcəm. Partladan da bu şəngləri. Ay cumhur zaman. Qabaqda bayrağımız var. Amma kamerada düşmür. Kaş düşsə. Dostlar artıq videomuzu gəlin bitirək çünki görürəm heç nə patlatmırlar. Dostlar, yenə bir daha Zəfər bayramımızı təbrik edirəm. İnşallah ki Allah qoysa nə vaxtsa Qarabağa getsəm, yəni inşallah nəsib olar hamımıza. Sizə də arzulayıram. Qarabağa getsəm sizin üçün Qarabağda da süper yepyeni təptəzə videolar çəkəcəyim dostlar. Sağ olun dostlar. Gələcək videoda görüşərik. Rəqə. Mən maşı istəyəm. Düydə qorxuram, bir də partladırlar. Yaxşı. Yaxşı dostlar, sağ olun. Bay bay.